3W Məktəbə Qəbul EduAS sistemi vasitəsilə özü elektron qeydiyyatdan keçə bilməyən və ya internet resurslarına çıxış imkanı olmayan vətəndaşlar aidiyyatı ərazi üzrə fəaliyyət göstərən ən yaxın alternativ qeydiyyat mərkəzinə müraciət edə bilərlər. Qeydiyyat mərkəzləri orta məktəblərdə yaradılıb. Proses xüsusilə valideynlərin işini asanlaşdırıb. Nərmanov ərazisində yaşayıram. İstəyirəm ki, evladımı bu məktəbə düzəldim. Bacara bilmirəm, kompüter yoxdur. Sağ olsun qızları. Gəldim, elektron ərzəm aldım. Çox razıyam, çox sağ olun. Biz online keçirdə bilmədik evdən. Ona görə məlumat aldıq ki, bu məktəb 82 nömrəli məktəbdə qeydiyyatdan keçirmək mümkündür. Ona görə də müraciət etdik. Alternativ qeydiyyat mərkəzləri ənənəvi olmaqla yanaşı, həm də onlayn qaydada təşkil olunur. Sistemdə elektron qeydiyyatdan keçə bilməyən valideynlərə WhatsApp müraciətlərinin cavablandırılması üçün təyin olunmuş işçi qruplar tərəfindən də zəruri köməklik göstərilir. Qeydiyyat üçün müraciət edərkən valideynlərin övladlarını özləri ilə gətirməsi vacib deyil. Sadəcə tələb olunan sənədləri götürmək kifayətdir. Şəxsiyyət vəsiqəsi ilə valideynin uşağın şəxsiyyət vəsiqələrinə müraciət edirlər, elektron qeydiyyat aparılır. Sayı gün ərzində olur 5-6 valideyn müraciət edir. Əsasən də xarici vətəndaşlar müraciət edirlər məktəbə. Qeydiyyat mərkəzləri hazırda paytaxtın 12 rayonunda 27 məktəbdə fəaliyyət göstərir. Vətəndaşlar alternativ qeydiyyat mərkəzlərinə həftənin 1-5 günləri saat 10-dan 16-ya dək müraciət edə bilərlər. Çinarə Vaqif, Orxan Ağazadə, Telesəhər.